Ben ve sen. Senin için uygun gördüm bu yastığım sözleri. Küçülttüm rap defterime yazdım sözleri. Gördüm alındı bir qəşəy mahnı. Dedim oxuyum eşitsin o qəmli sözleri. Yazıram tanıdıram hər yana mən özümü. Tanınan bir gənc olmaq istəyirəm. Çalışıram hər yerdə, hər bir zaman. Arzuma çata, mən bilmiyorum. Çata, çata, bilmirəm. Mən və sən. Mən və sən. Mən yazıram rap dəftərimə sözləri. Musiqiyə çevirirəm mən sözləri. Hər yana baxıram gözlərinə mən. Görürəm hər yerdə səni. Rap dəftərimlə oxuyuram mən bu sözləri. Beynimdəkiləri yazdığım bu sözləri. Heç kim yaza bilmədiyi sözləri mən düzəldirəm. Ardıcıllıqla yazıram mən dəftərimə. Musiqiyə keçdim mən, yox düzəlmədi. Tezdən yenə qeytdim öz işimə. Rap dəftərimi açdım, ağladım. Ürəyimdən dedim, niyə atdım mən səni? Niyə atdım mən səni? Zaman keçdi, nəfəs boraldı, hər yerdə beyin keçdi, çürüdü, heç nə qalmadı. Mən səni niyə attım, getdim, mən səni niyə attım, getdim, mənə mahnı lazım idi mə? Yazıram mən taharif, sarı ağaclar vardır. Gönlümün bir çırağı, başladım yazmağa mən. İstəyirsən oxuyum bir rap səninki, amma hələm vaxtı deyil bunu oxumağım. Mən yazıram rəplər, tanıdıram hər yana treplərimi, mən rəplərimi. Gördüm 5 yaşımda var sözlərim. Oturdum, köçdüm dəftərimə mən. 20 dənə 100 vərəqli dəftər dolub. 14 yaşım var. Xoşbəxt anlara daha çox vaxt sərf etmək. Yenə mən